Yaxın vaxtlarda ipoteka kreditləşməsinin təkmilləşdirilməsi planlaşdırılır. Artıq bununla bağlı strateji hazırlanıb və sənəd bu yaxınlarda hökumətə təqdim olunacaq. Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov deyir ki, yeni sənəd əhalinin sosial ipotekaya çıxış imkanlarını daha da artıracaq. Burada əsasən ipotekanın genişləndirilməsi, əhali üçün daha da münasib olması, sosial ipoteka ilə bağlı şərtlərə yenidən baxılması, ipotekanın mövcud bazar şəraitinə uyğunlaşdırılması və digər məsələlər yer alıb. Mərkəzi Bankın rəhbəri bankların vətəndaşlara verdiyi istehlak kreditlərinin faiz dərəcələrindən də danışıb. Qurum bununla bağlı konkret tələblər hazırlayır. Əhalinin maliyyə istehlaklarının hüquqlarının qorunması bilirsiniz ki, Mərkəzi Bankın başlıca prioritetlərindən biridir. Mərkəzi Bank artıq öz prudensial tələblərini banklara artıq bildiribdir ki, onlar nələr açıqlamalıdır, xüsusilə istehlak kreditləri sahəsində və banklar bu istiqamətdə artıq ciddi nəzarətə götürülübdür. Və biz bizim Mərkəzi Bankın kursudur. Bütövlükdə dünyada gedən bir prosesdir. Bildiyiniz kimi, maliyyə xidmətlərinin istehlakçıların hüquqlarının qorunması və biz də bu istiqamətdə lazım addımlar atırıq və bunlar daha da genişlənəcəkdir. Qeyd edək ki, Mərkəzi Bankın atdığı bu addım banklar qarşısında konkret məsuliyyət qoyur. Yəni, əhaliyə təqdim olunan kreditlər üzrə faiz dərəcələri əsaslandırılmalı və bu barədə vətəndaşlara tam məlumat verilməlidir. Əhməd Məmmədov, Yurt Xəbər.